Vətəndaş Çingiz Təhməzov prezident aparatı qarşısında Cəlilabad rayon icra hakimiyyətinin onlara etinasız yanaşdığını bildirərək etiraz aksiyası keçirib. Deyir ki, şəxsi birinci oğlu Coşqun Zeynalov isə 2-ci Qarabağ müharibəsində iştirak edib. Lakin onların heç bir problemi ilə maraqlanılmır, şikayətlərinə isə baxılmır. Özünün müalicə almalı olduğunu, övladının isə medal və fərmanlarının verilmədiyini bildirən vətəndaşın daha ətraflı öz dilindən işitək. Cənab prezidentə 44 günün müharibəsinin 4 medalı ilə təvdib olunan Zeynalov Coşqun Çingizoğlu gələndən onunla maraqlanan yoxdur. Cəlilabada icra hakimiyyəti qoyub cənab prezident. Cənab prezidentin verdiyi tapşırığı Cəlilabadın icra hakimiyyəti demək olar ki, cənab prezidentin verdiyi icra tapşırıqları icra eləmir. Aşağıdakı təbəqədə vətəndaşları qəbul eləmirlər. Çünki ətrafındakı olan mühitlər ona imkan vermir işləməyə, Rafiq Cəlilova. Mənim 6-7 min telegramı Azərbaycan Respublikasında prezidentə Mehriban xanıma telegrama məktublar vurmuşam. Budur cənab prezident, qazinin bax, yazmışam sizə məktub atacağım. Budur, bax, Daxili İşlər Nazirliyinin qabağında, cənab Vilayət Eyvazovun qabağında, bax, məktub atmağa qalmışam belə. Bütün məktublarımızı cənab prezident, bax, sizin üçün yazmışam, bax, budur məktublarım, bax, atıram indi sizə. Biz Azərbaycan vətəndaşı olaraq bizi qəbul edəsiniz. Çünki Cəlilabadda böyük haqsızlıq, hakimiyyətsizlik gedir və bizim təhlükəsizliyimizi təmin edən yoxdur. Tək Cəlilabadın özündədir. Məmurlar, demək olar ki, Cəlilabadın məmurları cənab prezidentimizin verdiyi fərmanları icra eləmək istəmirlər. Niyyətləri, məqsədləri nədir bilinmir. Konkret tələbim odur ki, mən cənab prezidentdən xahiş edirəm, 44 günün müharibəsinin qəhrəmanın 4 medalla, 4 fəxri mükafatla klinikaya elə təvdib eləyib, onun şikayətinə baxılmır. Xəstəxanada, özüm də xəstəxanada yatmaq malicə alınmalıyam. Mənim veteranlıq klinikam verilib. 94-dən 99-a qədər vuruşmuşam. Nə veteranlıq klinikam verilib, nə də 44 günün müharibəsinin qazisi Zeynalov Coşqunun nə klinikası verilib, 4 medaldan birini veriliblər və fəxri mükafatlarını verməyiblər, nə işlə təmin eləmirlər, polislə çağırırlar polisləri, polislərlə zorla orada uzaqlaşdırırlar. Yəni, bu da xalqa qıcıq verib, xalqı dövlətin əleyhinə qaldırırlar. Dövlət üçün, demək olar ki, dövlətlə xalq arasında problem yaradırlar. İcra başçısı demək olar ki, prezidentimizin verdiyi fərmanı icra eləmir, Kərəm Həsənovun və Malik Həsənov deputatım olaraq hələ deputatımızı tanımırıq biz. Onların verdiyi icra edir, cənab prezidentin verdiyi tapşırığı icra eləmir. Odur ki, cənab prezidentdən xahiş edirəm, biz iki vətən qəhrəmanı qazisin, təhlükəsizliyimizlə bağlı bizim təhlükəsizliyimizi təmin edəsiniz. Sağlamlığımızı dövlətimizə, xalqımıza qoymuşuq. Çünki biz dövlətimizi sevirik, dövlətimizi sevərək, dövlətimizə bağlı olaraq, dövlətimizə yüksək xidmət edərək, biz həmişə sizin yanınızda cənab prezident sağlam durmaq. Uşağım ağır travmalar alaraq, prezidentimizin verdiyi medal, mükafatlar verilmir, düzgün baxılmır ölkədə şikayətlərimizə. Cənab prezident, qəbul elə ki, vətən qəhrəmanı qazını. Hətta o yerə gəlmişib intihar edək, özümüzü öldürək bu ölkədə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.